Salam əşçilərimiz, ənənə boğçası yenə də efirdədir. Ha, indi biz yenə də şeçiyə gəldik. Görüşəndə ikiniz oldunuz da otaqda. Nə dedim birinci ona? Dedim səni sevirəm. Allah Allah. Qazan televiziyasının əməkdaşları ənənə boğçası bugün məclisimizdə iştirak edir. Bəy tərfi indi başlayacaq birazdan. İlahi bir xələt versin, xələt verək, bibi yoldaşlarınız borcunuz.